Götürüm kiməsə demişəm. Onu götürüb bana səs kimi atıb bax. Kameranı aça bilərsən, imkan varsa. Bunu atıb vursalar. Kameranı aça bilərsən imkan varsa zat sözü. Bax. Ki, gerçək olsun, hələ özün olasan qardaş. Bir dənə xahiş edirəm, mənə məlumat ver qardaş. Bax. Sonra nə zaman da o adama yazdım. Görün mənim şəklimi zadım qoyub WhatsApp-da. Buna deyib ki, bax, deməli Vusala nə yazıb? Zəng vurub Vusala nə qədər. Hə, mənəm. Profildə Əli görüb, bu yazıb, yəqin o səs atıb. Deyir, Əli sən deyib, hə, mənəm. Necəsən? Mənim adımla yazıb. Bax, sənə bir söz deyəcəm. Canlıda açıb sənlə barışıq edəcəm. Mənim adımdan danışır. Deməli, təşəkkür eləm hədiyyə üçün. Uşaqlar evinə dəstək yığılır. Fusal, sən də öz dəstəyini göstər. Həm canlı açarsan, barışıq olar. Həm də dəstəyin bilinər. Mənim adımdan yazıb, bax. Musadır bu, ötürüm mənə. Sonra mən də o adama yazıram. Zəng vururam, cavab vermir. İlk sözüm, burada görə bilərsiniz, həmin nömrə yazmışam. Salam ailə və necəsən, nə var, nə yox, evdə eşidən necədir? Mən saxlayıram, o yazır, salam Əli qaqa, mən səni istəyirəm. Buna yazmışam Vusala. Vusaldan mənə avradı geri mesaj yazır. Deməli, atdım qardaş. Hə, ürəyimə qurban olaram. Var olasan, Ali, var olasan. Sən ürəyim, Uza mənim ürəyimə qurban olur. Mən də bunu saplayıram. O uşaq axırda gör nə yazıb mənə. Ay brat. Özdə brat. Bax, bratcar yazıb burada. Ay brat. Ay brat. Onunla məzələnlə səsdə yalvarır edir də. Mən də yazdım, hə, cırıq. Nəsə saplayıram buna. Saplayıram da qaroç. Orada yaxşı da Əli. Bax, burada ona yazıram belə saplayıram bax. Sabırlı. Yaxşı da Əli. Nəsə belə yazır. Deyirəm mənə, mən deyəm. Nəsə saplayıram. Səndən qorxur da, ona görə mırtdaşıram deyir ondan. Mən profildə şəklimi qoyub, deyir mırtdaşıram. Ay Əli, səni TikTokda paylaşımı edirəm. Eləmə də belə. Mən yenə söylürəm. Deyirəm, səni tapacam da səbirli ol. Tap da, mən neynəmişəm ki? Ona səs atmışam ki. Neynəmişəm nədir? Profildə mənim şəklimi qoymusan, camaatdan pul istəyirsən. Bu da. Camaata yazmamışam, bir dənə vusaldır. Onunla da mırtdaşıram. Deyirəm, yaz üzr istə, qələt eləməsən, poxuyumsan. Yaxşı da Əli, bir səhv də elədim, mənim 14 yaşım var, biraz məzələnim. Yazdım söyləyim. 14 yaşım var. Uşaqlarınıza diqqət edin, əziz valideynlər. Uşaqlarınıza diqqət edin. Allah. Sonra dedi, 14 yaşlı uşağa söz demək günahdır. O günahsız adamdır. Mən burada birinci səndə deyirlər, uşağa demək, 14 yaş var, nə bilir? Heç nə bilmir, şantaj eləməyi bilir amma. 500 takipçi eləyək, bu hesaba uşaqlar yedəkdir. Orası bardaq eləyiblər səhifəni. Biri yedək səhifə açır. Birinin səhifəsi 20 mindir mənim adımdan. Sən özüm 2000-lik səhifə işlədirəm. Əli, ürəyimizdir, xahiş, sabitləyin. Hə, sabitləmə, səhifəni doğ bura. 25 minlik səhifə işlədir, deyir, Əli ürəyimizdir, xahiş eləm, sabitləyin. Səhifəni doğ bura. Səhifə verin də mənə. Bədbəxt kimi ancaq fan hesabları ilə səhifə açıram. Bura, izləyici sayıma baxın, bura bax. 5000 izləyici məndədir, 23.000 fan hesabındadır. Bax, bu səhifəni də fan verib mənə. 5000 mənim səhifəmdə izləyici var. Mənim kayıtlarımı paylaşanı 23.000 adam izləyir. Öz hesabım. Qalmışam kirayələrdə. Həyatım kirayədir. Ev kirayə, hər şey kirayə. Canımız o da bir kirayədir. Zamanı gələndə geri qaytar. Səhifələr kirayə. Əsas adı məsuliyyət öz boynuma deyil. Necə Şüala, bu gününüz necə keçib? Nə qədər borca düşmüsünüz bu günləri? 5000 olsa zatı 200 min izləyir aslında. Bizdə 100 nəfər də olsa 200 min izləyir də. O önemli değil. İzləyici sahibi üçün önemli değil. 4 ildir deyən burada milçəkzad yoxdur. Bu nədir balaca hardan girib seyvə? Məni cındır çıxartmaq üçün yavdı milçəklə fırlan ortada. 70 manat xərcləmişəm. Oxşunağın böyüyünə bax. 70 manat xərcləyim. Qaqa mən 180 minlik səhifə işlətmişdim. O səhifəyə 3 qəpik xərcləməmişdim. Necə olursa yəni səhifə nə edirdi? Təmir işləri edirdi. Nə edirdi? Patolog vururdu. Nə edirdin səhifədə? 70 manat xərcləmişəm. Nə istipol çəkdirmisən qışçın? Nə eləmisən? Səhifəyə 70 manat rasxod eləmişəm. Oo, oo. Oo. ...500 takipçi. İnşallah bu səhifəyə takip atıldı. Şimdi bilmirəm amma atın. Sarı bilmirəm kimdir amma takip atın yenə də. Sarı bilmirəm bunlar kimdir. Kanka səhifəm bağlanmır. Bir dönəm 5 dənə səhifə yazırlar mənə. Salam müdür gir, salam müdür gir. Bir nəsə kölgə yazır dayanmadan kölgə, kölgə, kölgə. Bu nədir axı? Kölgə nədir yazırsınız? Nə deyir? Belə o yəni kölgə sözünü oxuyun bir dənə. Kölgə sözünü tamam bilmirəm. Caca. Kölgə sözü nədir yazırlar axı, tapa bilmədim.